Bu güzel dünyada benim bir güzel nenem vardı. O giyimi, sakit girişi, ağır terpenişi, titre ellerinin mihriban nevazişiyle başka nenelere okşardı. Nenem her gün o baştan durar, evvelce namazını kılar, sonra düz bir tabak hamir yoğurar, tendir kalardı. Dan sökülende kervan kıranı yola salardı, sonra da astadan diyerdi: "Durun ay uşağlar, hamir elden getdi." Kalkardı yataktan gelinler, kızlar. Ben bilmezdim o zaman dünyada ne var. Seher gözümü açıp otağın baş ucunda cerge cerge düzülmüş üstü nakışlı fətirleri görerdim. Bir de tendirin qırağında kaynayan çaydanı. Ben bile görmüştüm dünyanı. Bir gün evimizde hamıdan qabaq duran, fətir pişirip çay koyan, bizi işe, zähmete, ruziye, neymete sesleyen nenem evimizde hamıdan qabaq getdi bu dünyadan. Nenem öldü. Özü demiş, biz onu ahiret evine yola saldıq. Hamımız nenesiz kaldıq. Atam şehirden zengli bir saat aldı, bizi vaxtında uyatsın. Gelinler kızlar her asan yattılar. Xəmir vaxtında gelsin, tendir vaxtında çatsın. Nəbələr də yata bilmədilər doyunca. Sübh olunca kaldırdılar bizi. Ey tembeller, kalkın yuxudan. Durun, durun, su getirin, çaydanı doldurun. Hamı deyirdi bir-birinə. Ancaq nənənin yeri görünürdü yenə. Güneş kalkır, atam öküzləri qoşurdu. Hələ nə çay qaynayır, nə də fətir bişirdi. Elə bil nənəmlə getmişdi evimizin nizamı, qaydası. Nə gəlinlərin harayı, nə də saatın sədası sakit yerişli, ağır tərpənişli nənəmin yerini vermirdi. Niyə? Heç kəs bu sirri bilmirdi. Hər səhər uyananda yadıma düşürdü otağın baş ucunda çin-çin yığılmış üstün axışlı fətirlər. Bir də tendirin qırağında qaynayan çaydan. Sonra nə deyim? Bir zaman, bəli, bir zaman bu gözəl dünyada mənim də bir gözəl nənəm vardı. Evimizdə o hamıdan qabaq oyanardı.